İki. Bu xanımın iki uşağı var. Biri də əqli cəhətdən zəifdir. Bunun köməyi yoxdur. Bir tərəfdə demək, qadın, tək qadın, ərini çox böyük məhəbbətlə sevən, uşaqları üçün ərini arzulayan, onun günahını bağışlayan və evdə çörək gözləyən evladlar, digər tərəfdə də ehtiyatsızlıq eləyib, kiçik bir bədən xəstəliyi yetirən bir bəy. Necə düşünürsünüz? Bağışlamaq məncə olar onu, hə? Hə, Mehriban xanım? Yox deyirsiniz. Bağışlamaq olmaz. Mən indi soruşmaq istəyirəm vətəndaşlardan, xanımlardan. Şəxsən mən, hər birimizin subyektiv fikri var da, mən mənəvi cəhətdən deyirəm ki, əgər məndən soruşsaydılar, mən deyərdim ki, o bəyi bağışlamaq olar. Yəni, onun üçün keçmək olar. Xanımlar, siz nə düşünürsünüz? Mən belə düşünürəm ki, o bıçaqla durub bir şillə vuruydu. Daha bıçaqla xəsarət yetirmək özə qadına, bu cinayətdir, anam, bacım, bu cinayətdir. Sən onu bağışlayırsan, bəli, bəlkə buraxdılar, elədilər, bağışladılar. Sabah səni o başqa cür eləyir ki, daha ayağa durmazsan. Bu cinayətdir, bağışlamaq olmaz. O öz cəzasını çəkməlidir. Mən qıcılandırmışam. Siz nə düşünürsünüz? Elgiz müəllim, mən düşünürəm ki, xanım düz eləyir. Bağışlamaq lazımdır. Ona görə ki, onun kitabı... Siz bağışlayardınız, sizə bıçaq vuran bəyi. Mən də bağışlayardım. Siz də bağışlayardınız. Çünki uşaqlarım var axı. Harada da yoldaşınız var sizin? Yoxdur, rəhmətə gedir. Ona görə deyirsiniz də. Ya olsaydı da bağışlayardım. Buyurun, xanım, siz bağışlayardınız, sizi bıçaq. Mən də bəli. Niyə görə bağışlayardınız? Vəziyyəti ağırdı, uşaqları çox ehtiyac içindədir. Hə, belə düşünürsünüz. Siz? Mən belə başa düşürəm ki, bu xanıma əgər yoldaşı xəsarət yetiribdirsə, o gərək polisə deməzdi, məsələ, skorpomuş çağırmazdı. Yoldaşı özü çağırıbız, təcrüb yardımcı çağırıb, aha, onlar məlumat verirlər hadisə ilə bağlı polisə. Ərzə yazmayıbdı ki. Ərzə yazmayıb. Ərzə yazmışı düzün deyil. Şikayətim yoxdur. Mən ərzə yazdım. Yox, ərzə yazmışsam. Əvvəl yazmışsınız da. Yox, mən yazdırdılar da. Buyurun. Mənə qalsa bağışlamazdım. Amma onun sabahı da etibarı yoxdur da. Bıraxsaydılar, bıraxsaydılar, onun etibarı yoxdur. Sabah bəlkə başqa cür eləyir. Bax, görürsünüz. Heç mən bu haqda fikirləşməmişəm. Siz bağışlayardınız. Buyurun. Bağışlayardım. Siz də bağışlayardınız. Çünki iki uşaq var ortada. Mənim yoldaşım da mənə bıçaq vurub. Özü də telefonu mənə verib ki, zəng elə polis çağır. Demişəm ki, yox, olmaz. Bağışlayardınız siz də. Bağışlayardım. Aydındır. Biz belə bir hadisənin şahidi olmuşduq. Mən ona görə konkret yox dedim ki. Deməli, bir dəfə olmuşdu bu hadisə. Hətta bildirməmişdi. İkinci dəfə iki yerə vurmuşdu. Üçüncü dəfə az qarda başını kəsər. Dördüncü dəfə şikəst elədi. Ondan sonra boşanmıyor. Biz bəyin psixoloji durumundan məlumatsızlıq. Mehriban xanım, buyurun. Sizin də nəsə etirazınız var. Son ona qədər. Əlbəttə etirazdım. Bir ikisi burada elə dedi ki, bağışlayarıq. Boşu üçün bu bıçaq deyib, şillə deyir, şillə deyir, bağışda mənə təpik deyir, mən sizi vurub yerə yıxmaq deyir, sürmək deyir, bıçaq deyir, xanım, siz nə danışsınız, biz qadınıq, biz qadınıq, biz hüquqlarımızı qorumalıq, onda belə cəmatı öyrədək, hə, nə ola, bıçaq vuracaq, bağışlayaq da. Onda belə başında kəsəcək, deyəcək, bağışlayaq, elə şey ola. Bu adam nə səbəb olub ki, bu insana durub durduğu yerdə, ya qadın bizə neysə düz demir, ya o qadın bizə neysə düz demir, düz demir əməz hörməti üçün, ya burada mütləq müəmmalı bir şey var, bilinmir. O qadın bizə demir. Burada bir qədər ziddiyyətdə nüanslar var, ziddiyyətdə hallar var. Xanım özü bildirir ki, 20 ildir bizim ailəlidir və ailələrində heç bir, yəni bu formada bir hadisə baş verməyib. Yəni heç bir zərər yetirməklə bağlı. Bağlı, heç bir hadisə olmaq. Bəli, deyil, heç bir hadisə. Və birdən yalan deyil, biz bilmirik. İndi ona görə deyirəm ki, ziddiyyətlidir. Ona görə biz bunu araşdıraq. Bunu araşdırmaq lazımdır, xanım. Bəli, buyurun. Mənim xalam oğlu da öz arvadını neçə dəfə vurmaq istəyibdi. Bəli. Biz onu pişirmişik başını ki, eləmə, eləmə. Axırda nə oldu? Nə oldu? Çağladı gəlini də, arvadını da. Vay, vay, vay. Yəni, inam yoxdur, ona görə deyil. İndi mən deyirəm ki, bir dəqiqə, mən deyirəm ki, əgər qadının dediyi kimidirsə, burada bir ehtiyatsızlıq olub. İndi olub da belə, bu əvvəl belə hadisələr eləməyib, psixoloji durumu yerindədir. Qonşular da təsdiq edir, mən deyirəm ki, subyektiv fikrini bağışlansın, nə olar? Yazıqdır. Çünki ortada iki uşaq var, biri də xəstədir, qadın özü də deyir ki, mən onu çox istəyirəm, belə. Amma bu adam dəfələrlə belə hərəkət edir, məsələn, bunu qonşular deyəcək, hə? Mən sizə
bağlaşdırıram. Mən əgər mənim sözümdə əgər. Bəli. Xanım bayaq bildirdi ki, iş məhkəmədədir. Çox güman ki, əgər 126 ilə, yəni qəsdən sağlamlığa ağır zərər vurma ilə iş açılıbsa, ekspertlər və yaxud da ki, indi digər çəkiliş qrupu onu araşdırmaq, yəni çətin deyil ki, işin hallarını araşdırmaq çətin olmayacaq. Bir məsələ var, bir məsələ var. İndi biz gedib bunu qonşulardan tutaq ki, biz danışdıq, ondan sonra çəkilişlər elədik. Qohumları danışdırdıq, uşaq, evdəki uşaqlar sözün düzünü deyirlər, onları danışdırdıq. Uşaq deyəndə böyüyün neçə yaşı var? Böyük qızım ailəlidir. Hə, hətta ailəlidir böyük qız, çox gözəl. Heç qızım da bilmir bu haqqı. Aydındır. İndi bunlar hamısı müsbət rəy versələr və biz məhkəməyə müraciət eləsək, təbii ki, vəkil bizim sözümüzü orada səsləndirəcək. O şəxsi, qadın da yazır özü ki, mən ərimi bağışlayıram. Yəni, bu şəkildə onu məsuliyyətdən azay etmək olar, yoxsa qanunverici nəzərdə tutulub mu belə bir... Mən bir dənə bir qısa kənara çıxım. O, ümum cinayətlərdə bir xüsusi ittiham qaydasında cinayətlər var, ümumi ittiham qaydasında cinayətlər var. Xüsusi ittiham qaydasında olan cinayətlərdə zərər çəkmiş, yəni öz tərəflə barışdığını və yaxud da tərəfə qarşı şikayəti olmadığını bildirsə, onda işi hələ ibtidai istintaqda xitam verilir. İbtidai istintaqda. Amma bu işi artıq keçib məhkəməyə. Məhkəməyə keçdiyinə görə, bu ümumi ittiham qaydasında olan işdir, ona görə. O səbəbdən... Axı, məhkəmə qadın şikayətçi deyil axı. Yox, qadın şikayətçi olmasa da, yenə dediyim kimi, xüsusi ittiham qaydasında qadın şikayətçi olmasa, bəs eləyir onu xitam verməyə. Amma ümumi ittiham qaydasında qadın şikayətçi olmasa belə, o işə, yəni... Baxılacaq. Bəli, o işə hüsnüman baxılacaq. Birinci dəfədir bunun işi... İndi o artıq... İndi belə bir... Yox, güzəşt olan... Yaxşı, onda istintaq zamanı siz gedib müraciət etdiniz mi? Dediniz mi ki, ərimi bağışlayıram. Belə bir şeylər oldu. Yox, deməmişəm. Onda elə işi siz özünüz qalizləşdirmişsiniz. Bu qadın getirdə də eləməmişəm. Demək, məhkəməyə qədər... İş məhkəməyə keçməyibsə eləməyəm. Gedibdir. Məhkəmə olacaq, bəli. Demək, indi mən nə deyirəm? Mən deyirəm ki, biz araşdırma aparaq. Bu adam psixoloji durumu, vəziyyət, qonşularla görüşək. Hansı rayondur? Xəzər rayonu. Bakı şəhər Xəzər rayonu, çox gözəl. Və araşdıraq, araşdıraq və vəkillə də təmin edərik inşallah. Elə siz olarsınız vəkil, Tural bəy. Məhkəmədə xarş edəm, siz vəkil qismində vətəndaşın hüquqlarını qoruyarsınız da orada. Artıq, bax, Tural bəy bu işlə məşğul olacaq, bizimkilər də gedib çəkiliş eləcəklər, hə? Çox sağ olun, minnətdarlıq edirəm sizə. Narazınız yoxdur ki? Yox, yox, mən izin məlim. Çox sağ olun, inşallah, mən yenə də deyirəm, şəxsən mən sizin tərəfinizdəyəm. Mən aparırım. Mən bir aparıcı kimi, bir vətəndaş kimi hesab edirəm ki, bu adam əvvəllər cinayət törətməyibsə, uşaqlarına qarşı son dərəcə yaxşı, mərhəmətli olubsa, ondan sonra ailəsində baxan bir şəxs olubsa, qadın indi onu görün, o vəziyyətə gətirib, bilmir, ehtiyatsızlıq edib, nəsə olub da, nə olar? Ona görə onun məsuliyyətə alınması məncə biraz qan qaraldıcı bir məsələdir. Ona görə də biz, yəni siz deyən kimidirsə vəziyyət, biz indi çalışarak ki, kömək eləyək sizə. Yaxşı, narahat olmayın, səhərdən ağlayır. Kimi görür, yazıq ağlayır. Kimi görür, yazıq ağlayır ki, bəs mənim həyat yoldaşım nə olar, qaytarın bizə. Yoldaşım, heç qapım açan yoxdur, Eqid müəllim. İnanırsınız, qapım açan yoxdur. Heç kəs gəlb qapım açmaq. Ona görə də dilinizi şirin eləyin. Kişi evdə olanda qədrini bilmirsiniz. Elə ki, kişi getdi, başlayırsınız, hay-haray salsınız, ağlayırsınız, ondan sonra gözünüzü yaşınızı tökürsünüz. Bir sualım var idi. Bəli. İbtidai istintaqda sizi vəkillə təmin eləyiblər, sizi müdafiə eləsin. Bəli, təmin eləyiblər. Olsun, siz olarsınız ikinci vəkil. Problem yoxdur. Demək, ona görə deyirəm ki, kişi gəlsə inşallah, gələndə bəhz yapış, bir də ki, bu deyinməklər və ondan sonra belə şeylər yığışdırın. Kişi də insandır da, düzdür. Çölə də gedir, işdir. Qurbanım, özü deyir, maqsadda, stol maqsadda. Özü boynunu alır da, deyir, mən o vəziyyəti gətirdim. Olsun da, durub bir şillə çəkir də, bu maqsadda da. Bəlkə də bilmirik, bəlkə bıçağını birinci xanım götürür. Bu? Bilmək olmaz. Orada adi söhbətlərə görə olur. Biz ona görə bilmirik. Adam deyir ki, gəlin, ürəkli deyir ki, araşdırın. Sadəcə öyrədiblər ki, kim soruşsa belədir, nə? Biz araşdıracaq yaxa. Çox cümən ki, orada biz görüşəcəyik, qonşularla görüşəcəyik. Valla, gəlin, gəlin, araşdırma aparın, necə danışmışam ben sizə. Baxın, görə ki, həqiqətli yoxsa yox. Yaxşı. Belə işlərində alıca gedəndə bizə orada qəribi sürprizlər gözləyir. Eyb yoxdur. Biz istərlər sürprizlərə hazır olmalıyıq. Mənahat xanım, siz bir yerdə bu məsələnin araşdırılmasını xarş edirəm. Və nəticəndə biz sizdən gözləyirik. Tamam.
Bak iki şəxs, Tural bəy, Mələkət xanım bu məsələni araşdıracaqlar. Gələn verici, siz də gələcəksiniz. Mən arzu edirəm ki, gələndə maskasız gələrsiniz. Sizin o gözəl gözlərinizi görsün insanlar ki, bilsiniz göz ürəyin aynasıdır. Mən nə mənada deyirəm, İndi mən belə politik formada danışdım. Onun gözləri ona görə bizə lazımdır ki, adam dediyi, yəni ki, ona inanmaq olar, yoxsa yox. Göz axı bilinir, şeytanlıq da orada bilinir. Bəli, buyurun. İraq bizlərdən. Tutaq ki, mənim başıma gəlir. Bəli. Mən gəlib maskalı Elgizdən niyə görə xahiş edirəm ki, mənə kömək eləyir? Elgizdən açıq gəlib mən sənə xahiş edirəm də. Ki, mənə kömək eləyir. Ya Hüquqistansımızdan. Ya üzü bağlı. Deməli, mənim neyimsə var ki, suçum var ki, mən o maskanın altında gizlənirəm. Yox, bizə yaxınlardan tanıram da. Burada gizləsin nə var ki, olub hadisə? Yox, necə var, etiraf elədim öz fikirlərimi sizə. Amma ki, siz də gəlin araşdırma aparın. Yaxşı. Necə olub? Aydındır. Yaxşı, biz artıq bu məsələ ilə bağlı qərarımızı verdik, inşallah. Mən çox arzu eləyirəm ki, sizi həyat yoldaşınızı birlikdə gələk evinizə təbrik eləyək, inşallah. Və bizim burada bir Pərvin adında çox gözəl bir qızımız var. Mən istəyirəm ki, Pərvini eşidək. Pərvini nə narahat edir bu dünyada? Xəstəliklə bağlı. Xəstəliyinizlə bağlı. Nədir qızım sizin xəstəliyiniz? Skolioz, kifoz xəstəliyi. Bu çox nadir xəstəlikdir, amma çox təəssüf eləyirəm ki, biraz xüsusilə qız uşaqları üçün bu biraz... Yaxşı xəstəlik deyil də. Neçə vaxtdır siz bu xəstəlikdən əziyyət çəkirsiniz? Demək olar ki, uzun bir müddətdir, 20 yaşım var da. Bilirəm, mən üçün maraqlıdır. Bəzi sizin kimi belə problemi olan xanımlar bildirirlər ki, məsələn, deyək ki, 10 yaşına qədər normal olmuşam, 14 yaşından sonra məndə yaranır. Çox qəribədir ki, bunun yaranma səbəbi nədir? Qızım, sizdə neçə yaşında yarandı bu? Məndə deyirlər, yeriyəndən sonra əmələ gəlib. Yeriyəndən sonra artıq əmələ gəldi sizdə. Deyirəm, bəlkə bu valideynlərinin ehtiyatsızlığı ucbatında olur ki, uşaq pis yıxılır, ya bundan yaranır. Hər halda biz, belə deyək də, peşəkarlara, daha doğrusu həkimlərə müraciət eləyərik. Bəlkə burada mesaj səsləndirək, valideynlər bilsinlər ki, uşaqlara, yəni ki, hansısa məsələ ilə bağlı məhdudiyyət qoymaq lazım. Bilmirəm, indi ya qaçmaqda, ya bilməm nədəsə. Bu xəstəlik haqqında çox az məlumatlıyıq. Belə düzgün bələnməməyə görə çox belə əcaib bir forma almışdı ayağı. Güc bəlanla ki, şey, müalicə elətdirdilər, operasiya, əməliyyat elətdirdilər, düzəltdilər. Yəni ki, valideynlərdən təbii ki, çox şey asılıdır. İndi Pərvinin bizdən istədiyi nədir? Mənim sadəcə maddi köməklik istədiyim odur. Yəni ki, özümə maddi köməklik ehtiyacım var. Çünki gün-gündən geriyə gedirəm. Ürəyimi sıxır, ağciyərimi sıxır, yəni gün-günə böyüyür, çox əziyyətlər çəkirəm. Həkim nə deyir? Həkim deyir, mümkündür əməliyyat, amma... Təbii ki, mümkündür, var, bilirəm. Türkiyədə. Türkiyədə. Nə qədər pul lazımdır? 22 min dollar. 22 min dollar. İndi bilirsiniz, dur ayağa zəhmət olmasa qızım, Pərvin gəl. Bax, təsəvvür eləyin ki, belə gözəl bir xanımın həyatı 22 min puldan asılıdır. Yəni ki, onun da yaşamaq hüququ var. Hamımız kimi təbii ki, oxumaq, ondan sonra faydalı bir vətəndaş olmaq, sonra ailə həyatı qurmaq, sonra dünyaya evlad gətirmək kimi hüquqları var. Amma bu bizim əlimizdə olan bir şeydir, bir məsələdir ki, biz onu bütün bu arzularına çatdıra bilərik. Və niyə biz bunu ondan əsirgəyək? Niyə biz onu bundan əsirgəyək? Biz elə xəstələr var ki, bu gözlə görünən deyil. Məsələn, adam gəlir, deyir ki, mənim qaraciyərimdə problem var, mən əməliyyat olunmalıyam və s. və yaxud. Bu, bir çox prosedurallar tələb eləyir. Onu həkimə göndərirsən, oradan kağız alırlar, mən bəzi yoxlamalar və s. və yaxud. Amma gözlə görünür, bax, görürsünüz, yəni ki, bu qızda heç, yəni özünüz gözünün qabağındadır, görürsünüz ki, bunun vəziyyəti hansı şəkildədir. Və keçən dəfə mən bir söz işlətdim və gördüm ki, insanlar arasında mənim bu sözüm çox böyük rəğbətlə qarşılanıb. Mən istəyirəm ki, o fikri bir daha burada təkrar eləyim. Bu yaxınlarda yox, təxminən bir iki ilin sözüdür. Otur qızım. Mən bir nəfərin dəvəti ilə bir məclisə getdim, əyləşdik bir neçə nəfər. Adam, bizi dəvət eləyən insan gətirdi stolların üzərinə şampan şərabları qoydular və mənim yanında əyləşən şəxs dedi ki, belə baxdım,
Dedi, siz bilirsiniz bu şampan şarabın qiyməti nə qədərdir, birinin qiyməti nə qədərdir? Dedim, nə qədərdir? Dedi ki, birinin qiyməti 650 manatdır bu şampanın. Məlum oldu ki, burada bir 10-15 şişə şampanı içdilər. Mən heç də səsimi çıxarmadım orada. Çıxanda adam, bizi qonaq eləyən adam dedi ki, hə, belə, necə oldu, necə keçirdi günümüz? Mən dedim ki, bilirsiniz, hər şey yaxşı idi qonaqpərvərliyə görə, mən sizə təşəkkürümü bildirirəm. Amma siz çox naxaq belə israfçılıq eləyirsiniz. Dedim, ömründə heç sizin ürəyinizdən keçib ki, hansısa bizim vətəndaşa, heç olmasa 650 demirəm bir şüşəsi, bir 6 manat pul göndərəsiniz və yaxud da ki, nəsə onun bir dərdinə məlhəm olmaq üçün nəsə bir hərəkət eləyəsiniz, sizi yox. Dedim, mən xahiş edirəm, bu haqda düşünün. Allah nə olar, insana pul zənginlik qismət eləyir. Kimə qismət eləyibsə, onun belə bir halal xoş olsun, ondan sonra can sağlığına xərcləsin. Amma yəni bizim vətəndaşlarımıza kömək etmək lazımdır. Hansı ki, onların ehtiyacı var bizə. O qədər pullarımızı boş-boş yerlərə sərf edirik ki, valla. Ad günləri keçiririk. Ondan sonra, nə bilim, valla o qədər paltarlar alırıq. Hansı ki, bir dəfə geyinirsiniz, atırsınız. Mən analara özümü tuturam, analara. Pərvin qızımıza kömək eləyək. Elə buradaca, yəni bəzən belə bir, necə deyim, əks bir mövqə yaranır belə işlərə. Və mən də analara müraciət edirəm. Yəni ilk kömək, yardım özüm eləyəcəm. Yəni deyir, bu əlin verdiyini bu əl bilməməlidir. Allah rızası üçün biz qızımıza kömək eləyək. Bir dənə bank hesabı açaq. Elə burada oturanlardan götürək, tutalım ki. Elə buradan başlayaq. Kim nəyə gücü çatır? Tutalım İndi bizim əlaqə nömrəmiz var, bizdə belədir. Biz, mən pul məsələsinə heç qarışmıram, heç mən əlimi də vurmuram. Demək, sadəcə necədir, mən sizə deyim. Niyə bank? Bank da ola bilər, hesab da ola bilər, amma adam, bax, ekranda hal-hazırda nömrələr görünür. O nömrəyə siz zəng eləyirsiniz, deyirsiniz ki, mən bu qızın əməliyyatı üçün kömək etmək istəyirəm. Biz sizin nömrənizi götürürük. Efirdə adınızın səsləndirilməsini istəyirsinizsə, mən bunu sevə-sevə edərəm. Yox, əgər siz adınızı səsləndirmək istəmirsinizsə, Pərvin balamızla sizin görüşmənizi biz təmin eləyərik. Və yaxud da necə? Tutaq ki, bir nəfər vətəndaş zəng eləyir ekranda gördüyünüz nömrə, deyir ki, mən 1000 manat göndərirəm. Kod adım, öz adı deyə bilməzsiniz, öz adınızı istəyirsiniz demirsiniz. Məsələn, deyirsiniz ki, Vəli bəy, üstünə yazırsınız, zərfin üstündə Vəli bəy. Mən verilişdə deyirəm ki, Vəli bəy, xanımı da çağırıram, sizin gördüyünüz pul artıq qızımızdadır. Yəni ki, biz onu ona təqdim etmişik. Bax, belə-belə kömək edirsiniz. Siz də xəbəriniz olur ki, artıq qızın pulun nə qədərdir, miqdar haqqında mən sizə məlumat verirəm ki, nə qədərimiz çatmır, bax, belə. Və ondan sonra biz onu göndəririk əməliyyata. Əməliyyata da gedəndə Mehriban xanım, çünki onun bu barədə təcrübəsi var. Türkiyədə biz tək qoymarıq onu və əməliyyat olunub gələndən sonra o ki, ürəklə burada sizə təşəkkürünü bildirəcək, Allahdan sizin üçün dua eləyəcək, günahlarımızın bağışlanmasını istəyəcək, can sağlığı bizə arzu eləyəcək. Bilirsiniz nə qədər savab işdir bu? Dünyada bundan gözəl heç nə ola bilməz. Elgiz bəy, icazə ver. Bizim Pərvin qızımız danışanda istəyirsən mənim gözləyim yaşar. Kimsə, hər kəs istəyir ki, kimsə kiməsə nəsə yaxşılıq eləsin, nəsə belə deyə zəkat versin, xums versin. Əgər doğrudan da verməksən, bizi bütün, nə qədər məni sevən bax, tamaşaçılarıma, izləyicilərimə deyirəm ki, demirik ki, nə qədər milyonlar, nə qədər gətirir. Kimsə, nəyəsə imkanı, gücü çatırsa, həqiqətən ürəyindən keçirsək ki, bu Ramazan ayında Allah rızası üçün. Allah rızası üçün kömək eləmək istəyirsə, təbii ki, Elgiz bəyin dediyi kimi nömrələr oradadır. Şəxsən özünə zəng elər, sizə Elgiz bəy. Yəni ki, təbii ki, bu deyilir də kim tərəfdən olur və yaxud deyilməyənlər də olur. Allah yolu üçün bu əli istəmir, bilsin, verilənir. Nə olar, çox xahiş eləm, əziz tamaşaçılar, əgər imkan qədər bu qızımıza kömək elə, onun əməliyyatı, onun da, deyək də, gənc qızdır, 20 yaşı var, hamımızın balası var, hamımızın balası var, o da gənc qızlar kimi, bəlkə də ürəyində indi kimsə könlündə istəyib, görüb, amma dinə gətirə bilmir öz xəstəliyindən. O şiş şişdikcə, skleroz, o ürəyi sıxır, ən birinci ürəkdir, o ciyərlər, əsas birinci. Çox xahiş eləm, əziz tamaşaçılar, nəyə gücünüz çatırsa, Pərvin qızımızdan əsir eləmir. Onun göz yaşları inşallah ki, bizim tərəfdən, sizin tərəfdən sevinç göz yaşları olacaq. İnşallah. Əsası ekran qarşısında bizi izləyib, bu qıza kömək etmək istəyən və yaxud kömək edən insanların sayəsində, sizlərin sayəsində biz bu qızımıza sevinç bəxş edərik, onun da üzü gülər.
Və indən sonra onun gözyaşları sevincdən olar, sevinc gözyaşları olar. İnşallah, inşallah. Bizim xalqımız, millətimiz çox mərhəmətlidir, inşallah. Mən hesab edirəm, elə bir ürəyim biraz rahatdır ki, səsimizə səs verənlər olacaq. Və burada bir xanım əyləşib, deyir, mən düzdür, Ceyran xanım adını bəyənmir, amma sizin çox gözəl adınız var. Nədir sizin probleminiz? Haradan gəlmişsiniz siz Ceyran xanım? Gizməli, bir də elin gözünü, tizimizə də hər gün baxıldım, bir şəxsən canlı bu verilişdəyəm. Hər gün evdə baxıldım. Sizin sözlərimiz deyirdiniz ki, gəlin, biz sizə kömək edəyik. Mənim qolum bir ildir, mənim insult deyir, nədir? Insult, aha. Hə, vurun məni, keçən il. Noruz bayramına yaxın. Mən ölümləri bir qayıtmışam. 5 dəqiqə qalmışdı ölüm. Davrendim qalxıb, həkim deyir, yaxşı bunun beyninə qan sızmıyıb, yoxsa ölərdi. Yəni, qolum qəti işləmir, ayağım, qolum, sol tərəfi. Siz harada yaşayırsınız? Mən Qala kəndində, Xəzər rayonunun Qala kəndində. Qala kəndində, bəli, tək yaşırsın? Bəli, heç kimim yoxdur, ailə qurmamışam. Bu zamanında, yo, ona görə gərək ailə... İndi peşmansız ailə qurmamamızı. Bəli, çünki çox ailələr görürəm, bəzi fikirləri... Yox, gənc olan vaxtlarında deyirəm. İndi peşmanım, gənc yox, gənc vaxtında yox. İndi. Qadınsan, baxanda üzvəşmə. Vaxtında ailə quruydun da, keçəl olsun, kör olsun, yanında bir adam olayım. Qiz məlim, belə baxdım, dedim, bundan mənə kişi olmaz. Niyə? Nə bilim. Bəyənmədi seçim. Yox. Vay, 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 gələk birini seçərdiniz də, bəyənərdiniz. Mən ifa-sapa yatan olmamışam, Öz yaxşı ki, boynunuzu alırsınız. Bəli, hələ bir mız qoydum. İndi peşmanım, indi peşmanım. Deyin sonraki peşmançılığa fayda verməz. İndi zamanında ailə qursaydınız, indi evladınız olsaydı, o sizin qayğınızı çəkərdi. Amma biz siz belə deyirik, bu da çox mübahisəli məsələdir. O qədər insanlar var, əziyyət çəkirlər, uşaq, sonra böyüdürlər, oxudurlar, axırda yenə tək qalırlar. O uşağın sahib çıxacağı valideynə o da biraz mübahisəli məsələdir son dövrlər. Mən çox təəssüf edirəm. Xaş edirəm, əlbizdən gələn köməkliyi mənə əsrgəm. Demək, siz bizdən kömək dilirsiniz. Sizin o səhətinizlə bağlı biz müəyyən şeyləri həyata keçirək. Konkret nə istəyir, onu bilmədir. Malicə istəyir də, malicə istəyir. Yaxşı, bəs siz indi bir tərəfiniz, siz qolunuz, ayağınız işləmir. Bəs sizə bir qulluq eləyən orada yoxdur. Qonşular mənə xoray verir, çörək zat verir. Qonşular eləyir bunu. Çox sağ olsunlar. Hə, sağ olsunlar. Valla, indiki elə qonşun varsa, əhsən o qonşular. Hə, qonşular. Valla, həqiqətən. Qonşuların adını yazarıq. Göndəriş, göndəriş. Hə, onlar mənə gün altı xoray verir, axşam verir. Yemək verirlər sizə. Allah onlardan razı olsun. Ondan yazarıq, hansısa xəstəxanaya görə indi nə diaqnoz qoyurlar. Yaxşı, əminiz, dayız, uşaqları, bunlar da yox. Yox, heç kim yaxın durmur. Hə, yaxın durmur. Yox. Niyə? Hamı deyir ki, vaxtında niyə ailə qurmamışsan? Əşi, o keçib artıq. Qurmayıb, qurmayıb da. Bu keçmişə baxmaq lazım deyirlər. Hamı onu deyin, mənə başıma qalxanc eləyirlər. Qurmamışam, qurmamışam. Başınıza qalxanc eləyirlər. Bəli. Bu yaxşı hal deyil də, indi insan ailə qurmuyursa zamanında. Yox, hər həm bir taliyyə var da, bunun taliyyə bulunur. Yox, çox adam istəyən o deyim, olmadı, oldu, özüm getmədim. Deyir, eşitdim, bu axır vaxtlarda gəliblər elçilər. Hə, kətdə özündən qonşular mənə gətirdi elçi ki, get. Evi zadılar, yaqın. Get. Hə, kim idi ki, gətirdikləri? Elə bir ki, tanışı da, bir dostu idi. Normal adam idi. Hə, evimindi. Özümünkidir, hə. Və nə oldu, gətiriblər, adam gətiriblər də hayan olardı sizə, nə oldu bə? Baxdım Elgiz müəllim uzaqını, gördüm piyaskaya oxşu. Hə, onu da düz eləmişsiniz. Dedim, yox, mən piyaskaya neynirəm, oto, indi belə piyaskaya gedirəm. Hə, problem yaşayardınız, düz deyirsiniz. Ailə xəyətində, siz indən sonra lazım deyil heç. Allah bilir, necə bir insan çıxar qarşısına, evini də alar əlindən. Mehriban xanım, dedim, indiyəcə oturmuşam özümə, indi gedim, bədbaxt edin. İndi daha lazımdır. Lazım deyil. Mənim mamam xəstə olur, ruhu xəstə. Mən ev işlərinə baxmışam. Dedim, gedənəm, anamın işlərini kim görə? Can, can. Anama görə getmədim. Görürsünüz problem. Qaçıdan da istədilər qaçıtma. Qoşu, dedi, patalabı yer, gəl bizə. Sənə qardaşıma qaçıdım. Gəldim evdən, məzələ edim bir qıza, dedi ki, özün bilərsən. Dedim, yox, amma baba bunda əzizdir. Anamıza, hə. Hə, anam yazıq, anam.
Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Son ana qədər anasına baxıbdı, bütün həyatını anasına qurban eləyib. Avadımı dedi evlən. Öz bacıları, qardaşları, atam dedi yox. Xala oğlu, xala qızıyı, baxdıma bu çıxıb biz yan. Atanız da evlənmədi, ananızı görə. Mən anıma görə bütün işləri qovulmadım, işləmədim, ev işləri gördüm. Anam aldı uşağım vardı. Öz hayatını hə, qurban. Demek ki atası da ana deyir ki cavanlıqdan ruhi xəstə olubdu. Baxmayaraq ki o xəstədir, atası da atmayıb onu. Çünki öz xalası qızıydı. Hə, görürsün. Atam deyir ki baxdıma bu çıxdı. Biz yaxşı mənə qalma, altı uşağım var. Aha. Üç qız, üç oğlan, mən arvadımı atmaram. Siz altı nəfərsiz ailədə. Hə, qardaşlarım rəhmətə gedib. Bacılarım da ki yerə gediblər. Ha, əlləri qoymur gəlməyə. Sizin yanınızı gəlməyə. Yəni, qohumlar yaxındılar, yoxdur, Elgiz bey. Qohum çoxdur. Mən özümü bədbaxt elədim. Bax, indi Məlahət xanım dedi ki, onlar öz təşkilatları adından sizə kömək eləyəcəklər. Allah kömək olsun. Xəstəxanada yerləşdirəcəklər. Maricənizdə həyata keçirəcəklər. Bir də qocalar evinə Elgiz bey, imkan varsa, bəlkə qocalar evinə gedim, göndərim. Bir də bax, bəlkə belə ailələr olur ki, o qədər ehtiyacı olur, yaxşı, saf adam olsa. Evinizin şəraitini, neçə otağınız var sizin? Bir otaqda Elgiz bey, şəraitim yoxdur. Həyətiniz var? Hə, bir 6-5-6 sot həyət torpaqdır. Əlim belədir, heç nə əkib becərə bilmir. Onda biz bir dənə çəkiliş edək, bəlkə sizə baxacaq bir adam çıxsa, həm nə olar? O biri vardır, minə qızı burada. O mənə getsin, qalsın mənə də, yazığım gəl ona. Hə, düz deyirsiniz, yazıq qızı. Mənə baxsın, həm bacı kimi bir yerdə pişirir, yiyir, qalar. Hə, mən deyərəm ona, yaxşı qızdır, minə. Mən bizim verilişimiz necə adda yadında, deyir hamısın? Özü də deyir, baxıram, hər gün baxıram bu verilişim. Yaxşı, olsun, biz minə ilə danışarıq. İllər canlıyır. Bu da yaxşı olar, yox, həm bu onunla hayan olar, o da təkdir. Yazıq evi yox. Elgiz bey, gözümə inanmıram, evi eləşdiyəm. Yaxşı can, yaxşı. İnşallah yaxşı olar, Ceynə xanım. Narahat olmayın. Allahın köməkliyinə belə deyək ki, sizin işiniz düzəldi. Yaxşı olar inşallah. Biz həmişə sizi diqqətimizdə saxlayacaq. Oldu, yaxşı. Hörmətli tamaşaçılar, reklamlara ayrılırıq. Reklamlardan sonra biz qaldığımız yerdən davam edəcək inşallah. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru Kids World. Uşaq geyimləri mağazaları şəbəkəsidir. Kids World uşaq geyimləri mağazasının əsas üstünlükləri nədən ibarətdir? Beləliklə, geniş çeşid, Türkiyənin məşhur və öndə gedən keyfiyyətli firmaları ilə işləməsi, hər həftə müştəri zövqünə uyğun yeni kolleksiyalarla yenilənməsidir. Kids World yeni doğulmuş 16 yaş qrupu üzrə Türk uşaq geyimlərindən ibarət mağazalar şəbəkəsidir. Şəbəkə 2010-cu ildən fəaliyyət göstərir. Bizim hələlik 3 mağazamız var. Hörmətli tamaşaçılar, istəyirəm ki, mağazaların ünvanı ilə bağlı sizə məlumat verim. Beləliklə, Kids World 2-16 yaş qrupu olan uşaqlarımız üçün Bakı şəhəri Nazim Hikmət küçəsi 32-də yerləşən mağazamız xidmətinizdədir. Kids World yeni doğulmuş 5 yaş qrupu körpələrimiz üçün isə ünvan Bakı şəhəri Əbdülrəhim bəy Haqverdiyev küçəsi 2, Bakı şəhəri Azadlıq prospekti 151A ünvanda yerləşən Kids World yeni doğulmuş 16 yaş qrupu üzrə uşaqlar üçün nəzərdə tutduğumuz geyim mağazası. Kids World ilə yürüyün, sevgi ilə böyüyün.